ahlaksız insanın da qeyretik videosunu çekebilirler. Ahlaklı insanın da videosunu çekebilirler. Onu paparazzi de çekebilirler. Şəxsi düşmən de, oponent de ve ümumiyyətlə ama sadece olarak psixik xəstə de. Mən hesab edirəm ki, bu yataq busanlıq təfəkkürünü son koymak lazımdır. Heç kimin yatağını busmamalıdır. Düşünürəm ki, əgər bunun nöqsanı, mənim nöqsanım varsa, gündə bir dənə saytdə şey yazılır, məktəb direktoru müəllimləri çıxartdı. Nöqsanı var çıxardır da, məni niyə çıxartmırlar, mən də müəllimiyəm. Mənim fikrimcə, hər hansı bir peşəkar insan işini çox vicdanlı yerinə yetirə bilər, şəxsi həyatında problem ola-ola. Öz ailəsində, yaxud da ki, hər hansı bir deyək ki, etik nöqteyi nəzərdən cəmiyyətin qəbul etmədiyi bir şəraitdə. Fikrimcə bunları qarışdırmaq olmaz. Bir tərəfdən şantaja məruz qalan, digər tərəfdən isə cəmiyyət arasında biabır olan sədirlər, müavinlər, din xadimləri və millətin vəkilləri. Sosial şəbəkələri zənginə alan, hətta deyərdik ki, bir növ həştəqi xatırladan şantaj xarakterli videolar. Bəs bu məqamda qanun və hüquq nə deyir? Şantaja məruz qalan şəxslərin əlbəttə və bu zəmində video görüntüləri yaxud haqqında məlumatlar yayılmış şəxslərin özlərinin müdafiə hüquqları var. Onlar xüsusi ittiham qaydasında şikayət verə bilərlər məhkəməyə, mülki iddia qaydasında kompensasiyalar tələb edə bilərlər maddi və mənəvi ziyana görə onlara vurulan və eyni zamanda şantajçılar cinayət məsuliyyəti daşıyır, yəni o şantaja görə. Hüquq müdafiəçisi Sahib Məmmədov deyir ki, bu cür məsələlər bizdən fərqli olaraq dünyanın bir çox inkişaf etmiş ölkələrində hüquq müstəvisində həll olunur. Yəni, nə işdən qovulma olur, nə də ki, hər hansı bir təpki. Xarici ölkələrdə praktika belədir ki, belə hallarda o şəxslər özləri könüllü olaraq istifa verirlər və sonra isə hüquq müstəvisində davam etdirirlər, şikayətlər verirlər və s. Xüsusən də indi məsələn bu son dövrlərdə yayılan videolara baxanda orada heç bir zorakılıq yoxdur, zorlama halı yoxdur. Belə halda ümumiyyətlə o qədər də böyük ictimai figur olmayan yaxud yüksək vəzifə tutmayan şəxslərin əmək müqavilələrinə xitam verilməsi əlbəttə qanunsuzdur və ümumiyyətlə düzgün deyil. İnsana belə halda əksinə bir qədər kömək etmək lazımdır. Çünki onlar cinayət əməli törətməyiblər, kiməsə qarşı deyək bir zorakılığa yol verməyiblər. Bayaq dediyim kimi, kimisə məsələn zorla seksual hərəkətlərə təhrik etməyiblər və s. İnternet resursları mütəxəssisləri isə bu hallarla bilərəkdən və ya bilməyərəkdən qarşılaşmamaq, belə demək mümkündürsə şeytanın tələsinə düşməmək üçün öz məsləhətini Baku TV ilə bölüşdü. Əslində o linklərə daxil olmaqla belə hansısa virusları öz telefonumuza yükləmiş oluruq. Haradasa sosial şəbəkələrdən məlumatsızlıqdan mı gəlir, haradansa yəni özlərini anidən qoşulmalarından mı gəlir, yəni deyir, hə, qoşulun, baxın, qətiyyən qoşulmaq lazımdır. Bizim insanlarda yəni bir şey var ki, qoşulun maraq dairəsi daha genişdir ki, nə olsa qoşulum, amma nə olsa qoşulumdan deyil də. Çünki həm telefonu zədələnmiş olur, birdən telefon özündən gedir, belə deyim, kompüterə virus düşə bilir, sosial şəbəkələrinin bloklanması ola bilir. Sonra deyirlər ki, sosial şəbəkəm bağlandı, bloklandı, nədən ola bilər? WhatsApp, Messenger üzərindən, Instagram üzərindən göndərirlər. Yəni, təkcə Facebook üzərindən getmir bu. Qeyd edək ki, son günlər ona yaxın tanınmış şəxs bu cür şantajlara məruz qalıb.